Hüquq müdafiəçisi Novruzda imzalanması gözlənilən əfvlə dindar dustaqların da azadlığa buraxılacağına ümid edir. Bu məsələnin alver mövzusu olmasını istəyənlər var. İslamçı məhbusların siyasi dustaq kimi tanınması ilə bağlı hüquq müdafiə təşkilatlarının siyahılarında fərqliliklər var. Nardaran hadisələrinə görə tutulan, ondan əvvəl həbs edilən dindarları siyasi məhbus saymayanlar da var, sayanlar da. Bu fikir ayrılığı zaman-zaman mübahisə doğurur, hüquq müdafiəçiləri arasında dartışmalara gətirib çıxarır. Əgər bir şəxsin azadlıqdan məhrum edilməsinin tam olaraq siyasi səbəblərdən baş verdiyi aşkardırsa, bu halda həmin şəxs siyasi məhbus adı daşıyır. Hökumət Azərbaycanda ümumiyyətlə siyasi məhbus olmadığını iddia edir. Müxaliflər isə onların sayının 100-ü keçdiyini bildirirlər. Amerika Birləşmiş Ştatlarının prezidenti Donald Trump Meksika ilə sərhəddə fövqəladə vəziyyət elan olunması barədə sənəd imzalayıb. Bu barədə Ağ Evdən xəbər verilib. Fövqəladə vəziyyət milli təhlükəsizlik sahəsində və sərhəddə humanitar böhranın aradan qaldırılması məqsədi ilə tətbiq edilir deyə Ağ Evin mətbuat katibi Sarah Sanders izah edib. Associated Press agentliyinin məlumatına görə fövqəladə vəziyyət elan edərkən Trump Meksika ilə sərhəddə divar tikmək üçün vəsaitin ayrılması məsələsində Konqresdən yan keçməyi planlayır. Belarus Respublikasının prezidenti Aleksandr Lukaşenko Soçidə Rusiya Federasiyasının prezidenti Vladimir Putinlə danışıqlardan sonra maraqlı bəyanat verib. O bildirib ki, Belarus və Rusiyanın birləşməsi iki ölkənin xalqlarının buna hazır olduqları zaman baş verə bilər. Burada məsələ suverenlikdə deyil. Mən hesab edirəm ki, həmkarım və dostum mənimlə razılaşar. Biz birləşmək məsələsində irəli getməyə sizlərin hazır olduğunuz qədər hazırıq. Biz sabah birləşə bilərik, bizim problemimiz yoxdur. Ancaq sizlər, Rusiyalılar və Belaruslar buna hazırsızmı deyə Interfax Lukaşenkodan start gətirir.